Bakı şəhərində sürücü ayağını çölə çıxararaq avtomobili idarə edib. Qafqaz Info məlumatına görə Toyota Prius markalı avtomobilin sürücüsü 1992-ci il təvəllüdlü Murad Əşrəfov bir ayağını idarə etdiyi avtomobilin pəncərəsindən çölə çıxararaq ictimaiyyətə açıq şəkildə hörmətsizlik edib. Eyni zamanda onun bu cür avtomobil idarə etməsi digər avtomobillər üçün də təhlükə yaradıb. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin baş inspektoru, polis mayoru Araz Əsgərli bildirib ki, həmin şəxs artıq saxlanılıb. Barəsində Yasamal rayon məhkəməsinin qərarı ilə 10 sutkalıq inzibati həbs seçilib. Bir daha bütün sürücülərdən yol hərəkəti qaydalarına hörmətlə yanaşmağı və təhlükəsizliyə maksimum dərəcədə əməl etməyi xahiş edirik deyə məlumatda açıqlanıb.